Rör isə bugünkü tarixdə keçirilən güvən sınağı 7-nin Azərbaycan dili suallarının izahını verməyə çalışacağım. İzaha keçməmişdən əvvəl nəzərinizə çatdırmaq istəyirəm ki, əgər videolarımız xoşunuza gəlirsə, ardıcı olmağını istəyirsinizsə, kanalımıza abunə olmağı, rəy yazıb, bəyənib, dostlarınızla paylaşıb, bizə dəstək olmağı unutmayın inşallah. Baxaq sualların izahına. Birinci sualda deyir ki, hansı cümlədə fiildən düzəlmiş, fiil işlənmişdir? Bir də işlənib düzəlmək deməli düz köçdü, düzəlmək düzəldən düzəld bu zaman əmdəki şəxs olmalı. Deməli düzəl feilindən düzəlt feil yaranıb biri götürürük. İlk dəfə güllə səsi eşidildikdə heç kim fikir vermədi. Eşitməkdən eşidilmək yaranıb. Deməli şərtdə deyir cümlədə feildən düzəlmiş feil işlənmişdir. Eşit, eşidil. İkidə də işlənib. Eşit feilindən eşidil feil yaranıb. Mən fəxrli atama baxıb fikirləşirdim ki, onun kimi olacağım. Fikir ismindən fikirləşmək feili düzəlib getdi bu. O günü xatırladıqca, deməli, xatırlamaq daha doğrusu, sadədir bu da. Gözlərində canlanırsan, canlanmaq bu da. İsimdən düzələn feildir. Ona görə 4-də olmaq cavab olur 1-dən 2. Biri düzülmək sözü ilə eyni köklü sözdür. Düzülməyin kökü düzmək feilidir. Haradan bilirik? Bu ülü qırağda feili artıra bilirik. Adları artıra bilsəkdik sifət olardı. Görülmək, baxılmaq deməli. Kökü düz feilidir. Biz deyəni düz feilindən düzələni tamamen. Düzülər bu sadədir ümumiyyətlə. Düzülük, əyirlik, pislik adlardan düzəldir, getdi. Yəni, eyni köklü olmaq üçün kökləri eyni nitqisəsi olmalıdır, eyni mənanı verməlidir. Düzlənmək, deyək ki, nə deyə bilərik? Köklənmək, kök olur, at, yəni feil olunur, atırıq buna qura. Düzgün amma əzgin, süzgün, üzgün, hamısının feilləri artırılıq. Deməli, düz feilindən düzgün sifəti düzəlib, düzəlməkdə də kökəlmək. Yenə də bu al şəkildisi düz sifətində artılıb düzgün cavab olur D variantı. 30-da verilmiş növbədəki sözlərin morfoloji xüsusiyyətləri ilə bağlı düzgün fikirləri müəyyən edin deyir. Rəhim qanat çalmaq istəyən quş kimidir. Baxaq. İsimlər konkret isimlərdir və adlı haldadır. Bəli, ürəyim və ya mənsubə şəkildisi adlı haldadır. Quş da bəli adlı haldadır. Burada qanat sözü ayrıcə isim deyil. Qanat çalmaq bir yerdə frazoloji birləşmədir. Bir düzdür. Məsdər tərkibi və fiil sifət tərkibi işlənib. Qanat çalmaq məsdər tərkibi deyil. Frazoloji birləşmədir çünki, amma qanat çalmaq istəyən bəli fiil sifət tərkibi işlənib. İki yanlışdır. Xəbərli keçisi qəbul etmiş söz əsas nisəsi deyil. Kimi qoşmasıdır bəli. Üçü də götürürük. Bir üç olacaq. Cümlədə amma ümumi xüsusiyyətlərin malikanə əvəzlik işlənib. Bu kimini deyir. Kimi burada qoşmadır. Əvəzliyi inanmıyorum da, amma əvəzliyi deyil özü. Ona görə düzgün cavab olur. 1-dən 3. Bizim həyətdə də Orxan təşkilər cümləsində fərqlənilmiş söz bitişik yazılsa nə dəyişməz? Bitişik burada hal-hazırda tək zərfdir. Düzdür. Neçə dənə əsas nitqimiz var? Bir dənə, iki dənə, üç dənə, dörd dənə, beş dənə. Bir dənə də köməkçi nitqimiz var. Amma bitişik yazsaq, deməli, köməkçi nitqilərinin sayı bir vahid artacaq, əsas nitqilərində də azalacaq. İndi baxaq. Əsas nitqilərinin sayı dəyişər. Bir vahid azalacaq, tək olacaq köməkçi nitqisi. Köməkçi nitqilərinin sayı da dəyişər. Də bir dənə idi, təklə bir də olacaq. İki dənə qoşma bağlayıcı. Bu da getdi. Qramatik mənaya malik olan sözlərin sayı, qramatik mənaya malik olan sözlərin sayı dəyişməz. Köməkçi nitqisi olsa, əsas nitqisi olsa, bütün sözlərin qramatik mənası var. Ona görə, yəni bu tək sözü, köməkçi nitqisi olanda da qramatik mənası var, əsas nitqisi olanda da qramatik mənası var. Ona görə heç bir dəyişiklik olmur. Düz cavab olur C. Leksik mənaya malik olan sözlərin sayı azalar. Leksik mənaya malik olan sözlər əsas nitqilərdir. Bəli, köməkçi nitqisinə keçdiyinə azalacaq. Cümlə sözlərinin sayı da azalacaq. Deməli, burada Orxan ayrıca mübtədaydı. Tək ayrıca zərfli, amma Orxan tək olanda bu özü tövlükdə bir dənə olacaq. Zərfli azalacaq cümlə sözlərinin sayı da. Düzgün cavab olur C variantı. 35 cümlələrin şəxsə görə növlərini ardıcıllıqla müəyyən edin deyil. Böyüyə söz qaytarmaq olmaz. Söz qaytarmaq frazoloji birləşmədir. Olmaq da bundan bir yerdə olur. Söz qaytarmaq olmaz.
Öyə olur şəxsi cümlə. Mübtədası yoxdur, əlavə də eləyə bilmirik. İçəri girmək istəyəndə icazə istəyərlər. Xəbər üçün şəxsin cəmlədir və hərəkətdə hər kəsə aiddir. İş hər kəsə aiddir. Ona görə olur ümumi şəxsi cümlə. İçəri girmək istəyəndə icazə istəyirlər. Bu zaman olardı qeyri-müəyyən şəxs, amma bu halda ümumi şəxsdir. Hər il bu vaxtda müsamirə verirlərdi. Verirlərdi nə? Müsamirə mübtədası var, bu da olur müəyyən şəxs. Şəxsiz, ümumi şəxsli, qeyri-müəyyən şəxsli ev variantı olur cavab. 36-ya baxaq. Müəllimi dünənki tapşırığı hələ yoxlamamışdı. Cümləsindəki sözlərin morfoloji təhlilində yanlış fikri müəyyən edin. Deməli, müəllimi, bəli, onun müəllimi mənsubə şəkilçisi üzərindəki i adlı haldadır. Düzdür. Dünənki düzəltmə zərfdir. Dünənki tapşırıq hansı? Dünən zərfdən düzələn düzəltmə sifətdir. Zərf deyil. Cavab olur B variantı. Tapşırığı təsirli şəkildə qurulub düzəltmədir. Bəli, tapşırığı nəyi? Tapşır feilindən ıq neksi şəkilçi vasitəsilə düzəltmə ismi əmələ gəlib. C-də düzdür. Yoxlamamışdı. Məlum növdədir. Bəli, nəqli keçmiş zamanda olan sadə feildir. Bu da düzdür. Kökü yoxlamaqdır. İnkar mış zamanı D-də hissəcidir. Hələ sadə zərfdir. Bəli, yoxlamamışdı. Nə vaxt, nə zaman? Hələ bu da düzdür. Cavab olur B variantı. 37. Tərkibinə görə təhlili eyni olan sözləri müəyyən edin. Biraz yaxınlaşdıraq ki, rahat təhlil eləyə bilək. Deməli, yaraşılı sözünün kökü yaramaqdır. Ş leksik, ı leksik, l leksik. Üç leksik şəkilçi oldu. Boyaqçılığın kökü boya. Q leksik, ç leksik, l leksik. Burada da üç leksik şəkildə oldu. Biri, ikini götürürük. Düşmənçilik. Düşmən köşdü, çilik bir şəkilçidir. Götürmürük bunu. Çəkisizlik, çəkmək feilindən çəki ismi, çəkisiz sifəti, yenə çəki ismi. Burada da üç dənə götürürük. Yaralılarda yar, yaralılar. İki leksik, bir qramatik. Qaldırıcısız, qaldır, kök, ıcısız. İki dənə leksik. Düzgün cavab olur. 1, 2, 4. Gördüyünüz kimi bunlar da eynidir təhlillər. D variant. Sonra 38. Nöqtənin yerinə hansı söz yazılsa cümlədə mənsubə şəkilçisi sözün işləndiyini əminliklə demək olar. Baxın, B-yə baxaq. Stadiondan peşəkarları yola saldılar. Kimi yola saldılar? Peşəkarları təhsili hal olur. Onları pərəstişkarlar da olur. Onları pərəstişkarları yola saldılar. Bu onun əlaqəsi olacaq. Yenə də kimi sualına cavab verir, təhsili hal olur. Dəstə-dəstə peşəkarları, yenə də kimi, dəstə-dəstə peşəkarları təhsili halı söz olur. Şəhərə, yenə peşəkar deyirəm, pərəstişkar. Şəhərə pərəstişkarları yola saldılar. Kimi yola saldılar? Pərəstişkarları yenə də təhsili halda olur. Amma səhər pərəstişkarları yola saldılar. Səhər pərəstişkarları, səhərin pərəstişkarları. Bu qeyri-müəyyən yəli halda düşünə bilirik səhər sözünü. Həmin anda da ı olur. Üçüncü şəxsin mənsubiyyə şəkilçisi cavab A olacaq. 39. Hansı sözün tərkibində inqilabi sifətinin yaranmasında iştirak edən şəkilçi var? Sifətinin. Çəki, çəkmək fiilindən çəki ismi yaranır. Bu isim olduğunu atırıq. Deməli, Qızılıda və qəhvəyi də bir də sürməyi də İvi şəkilçisinin vasitəsilə düzəlib bunlar. Tibbi də isə 4 variantlı İ-nin vasitəsilə düzəlib. İnqilabi də bundan eynidir. 4 variantlı İ-nə düzəldiyinə görə düzgün cavab olur B variant. Digərləri İvi-nin köməsi ilə düzəlib. Yəni, belə bir şəkilçimiz də var. Yalnızca 4 variantlı olan İ şəkilçimiz də var. İnqilabi ilə tibbi bundan düzəldiyinə görə cavab olur B variant. Rəqəmləri yerinə hansı fikirlərin yazıldığını, yazılacağını müvafiq ardıcılıqla müəyyən edin. Biraz uzaqlaşdıraq. Təhlil eləyə buranı. Qorx feilindən qorxaq sifəti. Çoxdan bircə dəqiqə baxdıqca təhlil eləyəcək.
Kökü feil olan quruluş sözü düzeltme isimdir. Kökü feildi quruluş sözü düzeltme isimdir. Qoru feilindən qoru qismi. Boya feilindən boya qismi. Boya qismindən də boyaqçı ismi. Deməli, hər ikisinin kökü feildir, qoru və boya. Özləri də düzeltme isimdir. Bunu yazırıq 2-yə. 2-yə A. Kökü feildir, ak şəkilçisi ilə düzəlib. Ak şəkilçisi ilə düzəlib. Bu qorxaqla boyağa aid olur. Daha doğrusu, hə, boyağa aid olur. Amma bu boyaq ayrı ikidədir, qorxaq birdə. Ona görə heç birini yaza bilmirik bunu. Nə ortaq yerə, nə birə, nə ikiyə. Birə hesab burada çoxdan var. İkiyə hesab burada qoruq var. Ona uyğun gəlmir. Ona görə bir heç birinə aid deyil. Həm sadə, həm düzəltmə sözü kimi düşünmə bilər. Qorxaq, bəli, biz qorxaq. Şəxsunluğu bir də qorxaq adam leksik. Çoxdan, nədən? Çıxışlı hal şəkilçisi, bir də zərf düzəldən şəkilçisi. Deməli, C-ni yazırıq 1-ə. Yazılışı və deyilişi fərqlənir. Bir leksik şəkilçi işlənib. Yazılışı və deyilişi fərqlənir. Bir leksik şəkilçi işlənib. Qorxaq da fərqlənir. Qorxaq olur. Bir leksik şəkilçidir. Çoxdan da yazılış deyiliş fərqlənmir. Ona görə 1-ə aid edə bilmədik. Qoruqda olur. Qoruq olur. Bir leksik şəkilçi işlənib. Boyaqçıda da olur boyaqçı, amma iki leksik şəkil çoxuşlar. Ona görə hər ikisinə aid olmadığına görə bunu heç birinə aid eləyə bilmirik. Dodaqlanan saat işlənmiş düzəltmə sözüdür. Deməli, qorxaq düzəltmədə dodaqlanan saat var. Çoxdan düzəltmədə dodaqlanan saat var. Qoruq düzəltmədə dodaqlanan saatlər var. Boyaqçı düzəltmədə dodaqlanan saat var. Bu da aid olur 3-ə. 1C, 2A, 3C. Cavab olur A variantı. Bitdi. Bu qədər uşaqlar. Ümid edirəm ki, izahlarımız faydalı olacaq. Faydalı olarsa da kanalımıza abunə olmağı, şərh yazıb bəyənməyi unutmayın. Hər birinizə uğurlar.